Yoxu var edən o varlıq yeri laməkandır, ey dil. Qozalır gedir xəlaiq, özün o cavandır, ey dil. Odur hökmüdarı aləm, ona quldur padişahlar. Buna şəkk edənlər olsa, onları inandır, ey dil. Nə idik, nə yerdə idik, bax sən deyənsə. Nə idik, nə yerdə idik, necə gəlmişik cihana? Bunu dərk qıl, fikirləşsən özün, aman deyil. Neçə gün ki ömr edərsən, o xudadan əl götürmə. Necə müşkül olsa karın, ona çox asan deyil. Ürəgündə dərdin olsa, o edər əlacın ancaq. Nə təbib, nə türkə çarə, hamına güman deyil. Tapılar mı bir həyasız dana həzrəti xudani? Əgər olsa, lənət olsun, o özün danan deyil. Dur ayağa sağı mey ver, əlüyün fədası yollam. Qəmi qüssələr əsiri, mənin atavan deyil. Adın fədası yollam, sənin ey Rəsul-ü Əkrəm, özü xətmi ənbiyadır, ləbi dür saçan deyil. Mən Əliyi Mürtüzadən dilədim nə mətləbim var. O gözəl məzar olan yer necə xoş məkandı, ey dil. Sifətində Hüsn-i Yusif, nəfəsində Ləhn-i Davud, Əli oğlu Müştəbanın üzü nur saçandı, ey dil. Şəh-i Kərbəla məzarım mənə qismət etdi Tanrı, o İmam Hüseynə billah başım ərmağandı, ey dil. Hacı, yetdin arzikamə, öpə bəlfəzin məzarın. Hacı yetdin arzikamə, öpə bəlfəzin məzarın, fərəhün, ümidün, arzın, həmon asıstandı, ey dil.